Azərbaycan bugün etibarlı və stabil tərəfdaş kimi geniş beynəlxalq əməkdaşlığa aktiv cəlb olunub və iri regional layihələrin həm təşəbbüskarı, həm də iştirakçısıdır. Bunu Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə, Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərinin informasiya və kommunikasiya texnologiyaları sahəsi üzrə keçirilən iclasında çıxışı zamanı bildirdi. Tədbirdə Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərinin müvafiq sahə üzrə rəhbərləri, beynəlxalq təşkilat və qurumların yüksək vəzifəli nümayəndələri iştirak edirdi. Bu iclasda Qaradəniz hövzəsini təmsil edən ölkələrdə informasiya kommunikasiya texnologiyaları sahəsində cari vəziyyət haqqında müzakirələrin keçirilmişdir və bu müzakirələrdə ölkələrin bu sahədə mövcud olduqları potensial müzakirə edilmişdir və əməkdaşlıq layihələri, əməkdaşlıq perspektivləri müzakirə edilmişdir. Eyni zamanda Bakı deklarasiyası qəbul edilmişdir tədbirdə və bu deklarasiya, qeyd etdiyim kimi, gələcək dövrdə əməkdaşlığın əsas prinsiplərini, sahələrini müəyyənləşdirmişdir və güman edirik ki, bu keçirilən toplantı Qaradəniz hövzəsinin ölkələri arasında, qeyd etdiyimiz kimi, digər sahələrdə olduğu kimi informasiya kommunikasiya texnologiyaları sahəsində də inkişafa tövbə verəcəkdir. Nazir müavini onda bildirdi ki, bugün rəqəmli iqtisadiyyatın formalaşdırılması ilə yanaşı hazırda rəqəmli hökumətə keçid üzrə fəaliyyət planı hazırlanır. Qeyd edək ki, Azərbaycan 1992-ci ildən etibarən Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının təsisçi üzvüdür. Baş qərargah İstanbul şəhərində yerləşən təşkilatın 12 daimi və 17 müşahidəçi üzvü var. 2018-ci ilin iyulundan Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına Azərbaycan sədrliyi edir.